Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bugünkü videomuzda sizlerle uşaq otağı için divar asılqanı bəziyəcəyik ve aynı zamanda bu dekoru stol üstü kimi de istifadə eləmək olur. Biz bunun için ilk önce hərfin sxemasını çekmeliyiz. Mən sizə kiçik vərək üzərində ölçüləri göstərmək için əvvəlcə karandaşla çəkirəm. İlk öncə N hərfinin ayaq hissələrini, yəni sütun hissələrini çəkib, daha sonra çıxıntılarını qoyuruq və daha sonra iki aranı birləşdiririk. Əgər istəsəniz, N hərfinin başlıq hissəsinə belə bir çıxıntı yerləşdirə bilərsiniz. Mən çıxıntısız N hərfi çəkmək istədim və kənar xətlərini daha da qalınlaşdırdım ki, kontur izləri aydın bilinsin. Hündürlüyü 30 cm götürdüm, sütunların eni 7 cm ve kenar çıxıntılar 2 cm oldu. İki sütun arasında çektiğimiz zolağın eni 9 cm ve iki sütun arasındaki mesafe ise 10 cm olacak. Çalışacağım növbəti videolarda bütün hərflərin bu formada ölçülərini size göstereyim. Gösterdiğim sxem üzrə mən kardonu kestim. Ve kenar tərəfləri için eni 6 cm olan kardon zolaqlar kesmişim. Kənar hissələr üçün kəsdiyim kardonların uzunluğu 1-2 cm artıq kəsdim ki, bəzən ölçü dəyişə bilir yapışdırandan sonra. Eğer hərfin eninin biraz az olmasını istəsəniz, 6 cm deyil 4-5 cm götürə bilərsiniz. Mən hərfimizin bu formada kənar hissələrinin də nisbətən qalın olmasını istədim. Kənar hissələri yapışdırarkən ən uzun hissələri yapışdırırıq əvvəlcə. Daha sonra aralıqda qalan hissələr üçün hər dəfə kardonu ölçüb kəsəcəyik, daha sonra yapışdırırıq. Bütün hissələri yapışdırandan sonra hərfimizin altlıq hissəsinə mən ağ kağız yapışdıracağım. Kağızın rəngini fərqli də seçə bilərsiniz. Əvvəlcə altlıq hissənin kağızını yapışdırırıq. Künc hissələri
yapıştıra da bilərsiniz bu formada qatdalayıb. Mən kəsib götürmək istəyirəm həmin hissəni ki, kənarlarda qalınlıq yaratmasın. Çünki üstündən də rəngli kağız yapışdıracağım. Kağızı tam yapıştırandan sonra asılqan yapıştırırıq. Kardonu yaxşıca deşib lenti tam içəri salırıq. İndi isə üst hissənin kağızını yapışdırırıq. Belə hədiyyəli kağızdan istifadə elədim. Üst hissənin kağızın tam kontur xətləri ilə kəsirik. İndi isə yan tərəflərinə belə kağızlar kəsib daha sonra yapışdırırıq. Bütün kənar hissələri yapışdırandan sonra birləşən calaq hissələri qapamaq istəyirəm. Kağızın rənginə uyğun atlas lent seçdim. Və iki lentin də kəsişdiyi hissəyə belə cərgə qaş yapışdırıram ki, birləşən hissələr səliqəli görünsün. Mən yalnız yuxarıdan iki küncə və aşağı küncə mirvari yapışdırmadım. Çünki ora şəkil yapışdıracaq. Onu nəzərə aldım. Və hərfimizin arxa üzündə eyni qayda ilə kəsişən hissələri örtürük. İndi isə dekorumuz üçün şəkilləri hazırlayıb yapışdıra bilərik. Mən kompüterdə belə şəkillər yığmışam. Əgər istərsəniz, şəkillərin linkini videomuzun açıqlama bölməsində yerləşdirmişəm. Buyurub şəkilləri yükləyib, siz də çıxartdırıb belə gözəl dekor hazırlaya bilərsiniz. Əvvəldə şəkillərin təxmini yerini dəqiqləşdirmək istəyirəm. Mən hərfimizdə şəkildən əlavə də dekorlardan istifadə eləmək istəyirəm. Bunun üçün belə güpürdən istifadə elədim. İki tərəflidir və orta hissəsini kəsib enini nazik seçdim. Çünki belə çox enlidir.
bu şəklimizin yalnız kənar hissələrini deyil, hərfin üzərinə düşən hissəsini kleyləyirəm. Çünki bir hissəsi kənarda olacaq. Şəkilləri yapışdırandan sonra əlavə dekordan yenə də istifadə eləmək istəyirəm. Ona görə kənar hissədən belə qotazlar asmaq istəyirəm. Zəncirin bir ucuna mirvarini bağlayandan sonra digər ucundan qotazı tikirəm. Dekorumuz artıq tam hazırdır. Ümid edirəm sizlərin də ürəyincə oldu. Sağ olun, növbəti videolarda görüşənə dək kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.